Avroviziya 2012, Bakı 2015, 2017 İslam Həmrəlliyi oyunları, asan xidmət, bir könüllü, Formula 1, sayını artıra biləcəyimiz hər layihədə iştirakı vacib olan məqamlardan biri könüllülüdür. Cəmiyyəti inkişafa aparan hərəkatlar içərisində könüllülüyün xüsusi yeri var. Azərbaycan və könüllülük hərəkatı. Bugün bu barədə danışacağıq. Salam, hörmətli qonaqlar, eləcə də televiziya tamaşaçıları, xoş gördük hər birinizi. Yeni müzakirə mövzusu ilə Gəncsən efirdədir. Bugün Azərbaycan könüllərindən danışacağıq. Hər bir müzakirə mövzusu müəyyən toplum tələb edir. Bu səbəbdən studiyamızda ekspertlərimiz, eləcə də qonaqlarımız əyləşiblər və onların hər biri ilə bugünkü mövzu ətrafında geniş müzakirə aparacaq. Qonaqlarımızı sizə təqdim edim. Elçin Səfərov, Gənclər və İdman Nazirliyinin nəzdindəki Tədbirlər Əməliyyat Komitəsinin baş direktoru. Rəbiyə Cəfərova, asan xidmət könüllülərlə iş sektorunun böyük məsləhətçisi. Tural Hümbətov, Formula 1 könüllülərinin koordinatoru. Canoğlan İlyasov, bir tələbə könüllü proqramının rəhbəri. Əziz qonaqlar, bilirəm, bugünkü mövzumuz həqiqətən də müzakirə tələb edəcək bir mövzudur. Bunun ətrafında geniş ətraflı müzakirələrimizi aparacaq, amma ilk olaraq könüllərlə bağlı bir sujeti sizə təqdim etmək istəyirik. Könüllülük öz iradəsi və sərbəst seçim əsasında əvəzi ödənilməyən fəaliyyət növüdür. Bu fəaliyyətlə məşğul olan şəxs isə könüllü adlanır. Könüllü fəaliyyəti daim mövcud olub və tarixi uzaq keçmişə dayanıb. 1985-ci il 5 dekabr BMT-nin baş məclisi tərəfindən Beynəlxalq Könüllülər Günü kimi qeyd olunmağa başlanılıb və hazırda bugün bütün dünyada qeyd olunur. Azərbaycanda bir çox sahələrdə könüllü fəaliyyəti geniş şəkildə inkişaf edib. Beynəlxalq tədbirlərdə könüllülərin fəaliyyətini danmaq qeyri-mümkündür. Xüsusən də Azərbaycanda keçirilən Bakı Avropa oyunları, Bakı İslam Həmrəliyi oyunları, Formula 1 Azərbaycan Qran Prisində və bu yöndə olan böyük layihələrdə minlərlə könüllünün fəaliyyəti Azərbaycanda böyük tədbirlərin qüsursuz keçirilməsini bir daha sübut edib. Asan könüllüləri, bir tələbə könüllü proqramı, təşkilatlarda, ictimai birliklərdə və universitetlərdə mövcud olan könüllü proqramları təcrübəsi olmayan gənclərin təcrübə qazanmalarına, yeni dostlarla tanış olmalarına və inkişaf etmələrinə böyük şərait yaradır. Könüllərin böyük fəaliyyətini əks etdirən kiçik bir sujet sizə təqdim etdi. Ümumiyyətlə, maraqlı ki, könüllülük nədir? Biz həqiqətən mi könüllülük parametrlərinə cavab verə biləcək könüllülər yetişdirə bilirik? Mən hesab edirəm ki, könüllülüyün məktəbi Azərbaycanda yenidir və son 10 il ərzində, əgər belə yaxın tarixi götürsək, könüllülük xüsusi bir dəbə düşüb, onun məktəbi yaranıb, adət ənənələri yaranıb, təlimləri yaranıb və bu mənada bizim ölkədə çox gözəl bir könüllülük bazası var. Düzdür, indi biz danışanda onların müxtəlif sahələrindən danışacağıq, amma hər halda könüllü mənim üçün könüllülük müqaviləsini imzalayıb, onun şərtlərini yerinə yetirən hər hansı bir Azərbaycanlı vətəndaşıdır. Auditoriyamızda kifayət qədər könüllülər əyləşiblər. Bir tələbə könüllüləri, Formula 1 könüllüləri, eləcə də asan xidmət könüllüləri. Gənclərimiz nə düşünürlər? Könüllü olmaq nə deməkdir? Bu il Formula yarışlarında ilk dəfə könüllü olaraq iştirak etmişəm, Grand Slam timin üzvü olmuşam. Ümumiyyətlə, könüllü olmaq, yəni istər Formula, istər digər təşkilatlarda, könüllü olmaq həqiqətən də bizi fərqli eləyən bir məşğuliyyətli bir fəaliyyətdir. Yəni, fərqli insanların əhatəsində oluruq, fərqli insanların ünsiyyətdə oluruq, fikir mübadiləsi aparırıq, onlardan nəsə öyrənirik və ya biz onlara nəsə öyrədirik. Yəni, bu baxımdan könüllü olmaq həqiqətən də şəxsi inkişaf baxımından mənim fikrimcə çox əvəzsiz bir təcrübədir. Könüllülük nə deməkdir? Könüllülük nə qazandırır? Sualına belə bir cavab vermək istərdim ki, könüllülük öz dövlətinə, öz millətinə uzatdığın bir əl deməkdir. Hansı ki, bu əl sənin dövlətinin inkişafında, uğrunda böyük bir rol oynayır və nə xoşbəxt o kəslərə ki, bu əl olmağı bacarır. Ümumiyyətlə, könüllülük mənim üçün öz subyektiv fikrimi bildirəcəm, təcrübə məktəbidir. Bizim universitetdə mənim qrup yoldaşlarım arasında bir tək könüllülük layihələrinə qatılan mənəm və qrup yoldaşlarım mənə hər zaman sual verirlər ki, bu qatıldığın layihələr, könüllülük sənə nə verir? Yəni, mən müəllimlik ixtisasında oxuyuram və çox üzr istəyirəm ifadəmə görə. Onlar mənə sıradan bir müəllim olacaqsan, yəni sənin nəyinə lazımdır bu layihələr? Ancaq ki, mən könüllülüyə qatıldığım zaman həqiqətən deyirəm, özüm aktiv birisi olduğuma görə, mənə xüsusi
stimul verir. Yəni bizim ümumiyyətlə ailə dəyərlərimizdə mən öz ailəmi götürürəm. Belə bir fikir formalaşır ki, tələbə universitetdən evə, evdən universitetə gedib gəlməlidir. Ancaq dərslərində müvəffəqiyyət əldə etməlidir. Ancaq mən elə düşünmürəm. Əgər ki mən könüllüyə qatıldığım zaman ilk öncə özümə bu sual verdim ki, mən dərslərimlə bərabər könüllüyü bacara biləcəyəmmi? Yəni onu eyni apara biləcəyəmmi? Və bir müddət sonra gördüm ki, artıq mən dərslərimi də çatdıra bilirəm və könüllüyə də başladığım zaman bu dərslərimə çox böyük stimul verir. Yəni aktiv olmadığım zaman artıq mən özümü çox narahat hiss edirəm və dərslərimdə müvəffəqiyyət əldə edə bilmirəm. Və ondan sonra başladım. Sonra tələbə yoldaşlarımı da eyni zamanda bu istiqamətlə yönləndirirəm yəni. Digər könüllülərə də sualı ünvanlayaq. Maraqlıdır ki, sizin də ətrafınızda belə provokasiya məqsəd yönlü müzakirələr aparılır ki, yəni niyə siz könüllü oldunuz? Nəyinizə lazımdır axı bu könüllü olmaq? Mən könüllü fəaliyyətimə 2 aydır başlamışam, yəni yeni-yenidir. Mən ümumiyyətlə bu fəaliyyətə başlayanda mənim qrup yoldaşlarım, bizdə böyük qrupdur, 39 nəfərlik qrupdur. Məndən soruşurdular ki, yəni sən proqramistsən, sənin ixtisasın kompüter elmləridir, yəni sən nə maraqlıdır gedirsən ora. Mən ilk olaraq Formula 1 könüllüsü olmuşam, mən onlara izah eləməyə çalışdım ki, əsas dil biliyini artırmaqdır, sonra yeni insanlar tanışdıq, yeni tanışlıqlar qurmaqdır. Və bu qrup yoldaşlarımla bu söhbətləri eləyəndən sonra birinci mən getdim müsahibəyə, sonra bəzi qrup yoldaşlarıma da dedim, onlar da apply elədi və onlar da yəni Formula 1 yarışlarına gəldi, iştirak elədi. Etiraf edək ki, könüllülər iş zamanı, yəni öz işlərini icra edən zaman demək olar ki, peşəkar bir ixtisaslaşmış kadrın işlərinin müəyyən hissəsini görür. Olmaz mı ki, onların bu fəaliyyətini könüllü prinsiplərini qoruyub saxlamaq şərti ilə əmək fəaliyyəti kimi dəyərləndirək? Əslində, könüllüyü Azərbaycanda tam Qarabağ müharibəsi dövrünə nəzər yetirsək, görərdik ki, bizim o ön cəbhəyə könüllü yollanan vətəndaşlarımız və digərlərini misal çəkmək olar ki, bu burdan da əslində görünür ki, könüllülük tam mənası ilə özü üçün heç bir maraq güdmədən, vətəni, milləti üçün, xanımın da vurguladığı kimi, vətənin, millətin xeyri naminə görülən bir fəaliyyətdir. Lakin artıq müasir dövrdə bu çox xoşdur ki, bu könüllülük bir hərəkata çevrilib və bunda da asan xidmətin rolu özünüz bilirsiniz ki, danılmazdır və elə bu istiqamətdə də asan xidmət yanaşmasından baxsaq, könüllü mərkəzlərə daxil olan andan həm vətəndaşlara kömək eləyir, həm əməkdaşların fəaliyyətində yardım göstərir. Buradan bu istiqamətdən baxsaq görərik ki, könüllü orada sadəcə təcrübə qazanır. Lakin bu belə deyil. Onlar orada həm əmək fəaliyyəti göstərirlər, həm orada könüllü olaraq dəstək göstərirlər vətəndaşlara, həm də təşkil olunan müxtəlif layihələrdə istər xeyriyyə layihələri olsun, istər ekoloji layihələri olsun fəaliyyət göstərirlər. Bundan əlavə isə onlar artıq müxtəlif paralel olaraq müxtəlif təcrübə proqramlarına cəlb olunurlar, müxtəlif təlimlərdə iştirak edirlər və bunun yekununda da düşünürəm ki, burada olan hər bir təşkilat könüllünün fəaliyyətinin, əməyinin dəyərləndirilməsi və onun yekunu olaraq qazandığı təcrübənin nəticəsi olaraq onun həmin könüllülər üçün müxtəlif iş imkanları yaratmağa çalışır. Əslində, mən düşünürəm ki, bugün ölkəmizdə könüllü fəaliyyəti kifayət qədər təcrübə kimi hesab olunur və elə əmək fəaliyyəti kimi də nəzərə alınır. Və qeyd edək ki, 2000-ci ildə rəsmi könüllülük hərəkatının başlandığı dövrdə Ulu Öndər Heydər Əliyev ilk könüllülərlə Zaqulbada görüşmüşdüm. Elə həmin görüşdən səmimi görüntüləri sizin diqqətinizə çatdırmaq istəyirik. Birləşmiş Millətlər Təşkilatının səfiri də buradadır. Salam, proqramın koordinatorlarıdır. Salam. Və 80 nəfər bizim könüllülər. Azərbaycan. Bəli, Azərbaycan. Azərbaycan könüllüləri məsələn. Və Azərbaycanda təqribən 11-ə yaxın milli layihələr keçirilir. Və həqiqətən həmin illərdən bu yana kimi bir 20 ilə yaxın müddət ötüb. Canoğlan müəllim, həmin illər ərzində könüllülük fəaliyyətinin aktivləşməsi nə dərəcədə yüksək olub? Mən də o könüllülük nədir sualını ilk öncə cavablandırmaq istəyirəm. Həqiqətən bu bizim üçün çox böyük bir dəyərdir. Könüllülük bizim üçün həqiqətən yaşatmaqdır. Yaşatmaqdır, yaşamaqdır, öyrətməkdir, öyrənməkdir, kəşf etməkdir və zövq almaqdır. Ümumi olaraq bizim könüllərimizin dəyəri ondan ibarətdir ki, onların həqiqətən istəyi var ki, ölkəmiz üçün nələrsə eləsinlər.
ki bizim üzərimizə düşən hansı ki digər qurumlar ki təşkilatlardır ki onlar da onların fəaliyyətini əks etdirən hər hansı bir addımlar atırlar. Bir təbə könüllü proqramı da həmin addımlardan birini məsəl üçün öz onlayn platformasında elektron əmək kitabçası kimi formalaşdırır ki məhz tələbələrimiz də öz əmək fəaliyyətini orada əks etdirə bilirlər. Ki sabahları hansısa bir quruma müraciət üçün biz onu formalaşdırıb verə bilərik. Dediniz, yəni belə başa düşdüm ki Canan müəllim onların fəaliyyətini siz əmək fəaliyyəti kimi dəyərləndirirsiniz. Bəli, əlbəttə ki. Digər tərəfdən belə bir məsələ də formalaşır ki, qeyd olunan sualınıza əsasən o dövrlə bu dövr arasında könüllülərin təbliğatı, hansı ki Azərbaycanda könüllü mədəniyyəti kifayət qədər formalaşıb. Bir müddət əvvəl hansısa bir tədbirə gedəndə ki, soruşurdular ki, biz bura necə gedə bilərik, hansı ki onun işçi qüvvəsi formalaşdı. Amma bu günləri insanlarda belə bir mədəniyyət formalaşıb ki, artıq könüllü axtarırlar. Bəli. Bəli, bu çox sevindirici haldır. Və digər tərəfdən bunu yaradan da məhz bu mədəniyyətin formalaşmasından ibarətdir. Yəni, əsas məsələ budur. Bir tələbə könüllərindən danışdıq. Bir tələbə könüllüləri auditoriyada əyləşiblər. Onlar da öz fəaliyyətlərindən danışdılar, məncə tam düzgün olacaq. Buyurun. Bir təbə könüllü proqramına üzv olmaq sözün əsasında qürur verici hisslərdən biridir. Çünki yüksək səviyyəli tədbirlərə ev sahibliyi eləyir və həmin tədbirlərdə iştirak edərək biz nələr isə öyrənirik. Və öyrəndiklərimiz də nəinki bizim hal-hazırdakı fəaliyyətimiz dövründə, eyni zamanda gələcək fəaliyyətimiz dövründə bizim üçün çox müsbət bir belə deyək də əhəmiyyət kəsb eləyir. Hansı ki, gələcəkdə sözün əsl mənasında belə deyək də yetişmiş kadr olaraq formalaşmağımıza köməklik göstərir. Və digər sualıma məncə elə zalda əyləşən digər bir könüllülər cavab versələr tam uyğun olacaq. Sizin bəs bu könüllü fəaliyyətinizdə ixtisasınızın inkişafına nə dərəcədə yardım ola bilib? Bir tələbə könüllü proqramı mənə universitetdə dərslərimdə öyrəndiyim teorik bilikləri praktikaya daşımağımda kömək olurdu. Bu təkcə ixtisasıma aid olan yox, həmçinin ixtisasım xarici biliklərin də öyrənməsinə kömək olurdu. Təkcə mən müəllimlik ixtisasında oxuyuram, təkcə müəllim kimi yox, həmçinin təşkilatı işləri öyrənməyi bacarırdım, müxtəlif biliklərə yiyələnirdim, dil bacarıqlarımı yüksəldirdim ki, bu da mənim gələcəkdə öz iş tapmağıma, gələcək karyeramı qurmağa bir zəmin yaratmışdı. Elçin müəllim, bəs bizim könüllüləri ümumiyyətlə dünyadakı o peşəkar könüllülərdən fərqləndirən cəhət nədir? Könüllünün vəzifəsi təkcə iş axtarmaq deyil. Bax, budur bizi fərqləndirən. Yəni, Avropada bu mədəniyyət var. İndi mən idman mütəxəssisi olduğuma görə daha çox idman könüllülərinə aid edirəm bunu. Yəni, könüllülük özü müxtəlif sahələrdədir. Təhsil, asan xidmət, ekoloji könüllülər var. Turizm könüllüləri var. Düzdür, mən onları şəhərdə görmürəm, amma olmalıdır. Nəqliyyat könüllüləri var. Düzdür, mən hələlik onları görmürəm, amma olmalıdır. Yəni, Avropada bu çox yaşanmış, işlənmiş bir mədəniyyətdir. Bu könüllüyə müəyyən gənclər, təbii ki, hər biri yox. Müəyyən gənclərimiz işə düzəlmək tramplini kimi baxırlar. Yəni, mən könüllü olaraq fəaliyyət göstərdim və bundan sonra hardasa çalışmalıyam. Mütləq şəkildə çalışmalıyam və asan xidmət də məsələ belə şəraiti yaradan orqanlardan biridir. Siz necə dəyərləndirirsiniz bu məqamları? Təbii ki, hər bir gəncin daxilində o his var ki, əgər o təhsil alırsa, müəyyən dərəcədə təcrübə qazanırsa, o gələcəyini də düşünməlidir və yekun olaraq hansı ixtisas üzrə, hansı peşədə işləməyi barədə düşünməlidir. Əslində, bunu qınaya bilmərik. Sadəcə könüllülük düzdür, daha dərindir, könüllülük təmənnasızdır, könüllülük son nöqtədə o təmənnanı güdmədən görülən işdir. Mən deyərdim ki, kifayət qədər belə gənclərimiz var. Məsələn, asan xidmət mərkəzinə gələn bir könüllü mərkəzlərdəki xidmətlə sadəcə faydalanıb gedə də bilər. Orada 2 aylıq təcrübə proqramında keçə bilər, oradakı təlimlərdən də yararlana bilər, sadəcə vətəndaşlara xidmət göstərib gedə də bilər. Amma bundan əlavə o asan məktub xeyriyyə layihəsini bilirsiniz, yaşıl asan ekoloji layihəsini bilirsiniz və bu tipli bir neçə layihəmiz var ki, onlara artıq biz elan edirik kim asan məktubda xeyriyyə fəaliyyətinə yardım göstərmək istəyir. Hətta heç bir çox hallarda bu elanı etmirik. Mərkəzə könüllü gələn kimi artıq o seçir. Mən yaşıl asanda ekoloji cəhətdən öz yardımımı göstərmək istəyirəm. Mən gedib hansısa bir hissədə təmizlik aksiyasına yardım göstərmək istəyirəm. Asan məktubla mən tanıdığım ətrafımda bəzi qayğıya ehtiyacı olan uşaqlar var. Mən istəyirəm ki, o uşaqlar
yaxınlarından sizi əlaqələndirim, onlara bir yardım göstərək. Əskərlərə məktub yazdırırlar. Aprel döyüşlərinin ən qızğın vaxtında hansısa könüllüləri nə məcbur eləyirdi ki, heç bir iş praktikası və heç bir yekunda işlə təmin olunmaq onları məcbur etmirdi. Onlar öz istəkləri ilə cəbhəyə yollandılar, onlar öz istəkləri ilə əskərə məktub layihəsini yaratdılar və belə deyim də, bugün bir çox bəlkə də insanlar həmin ərəfələrdə cəbhəyə yaxınlaşmaqdan çəkinsələr də, könüllülər öz təşəbbüsləri ilə bunu yaratdılar və cəbhədə əskərin yanında dövlətin göstərdiyi dəstəkdən əlavə bir mənəvi dəstək göstərməyə çalışdılar. Əslində, mən düşünürəm ki, bunların hamısı yekunda iş düşünməkdən daha dərindir və yekunda işə gedən yol kimi bunu görməkdən daha dərindir. Təbii ki, asan xidmət, eləcə də digər dövlət qurumları, digər özəl qurumlar, bu tipli mənəvi və dərin hissləri, insanın dəyərləri yüksək qiymətləndirir. Çünki bugün əgər bir müəssisədə iki işçi varsa, o könüllülükdən gələn işçi ilə sadəcə olaraq heç bir könüllülük keçmədən gələn işçi arasında çox böyük bir fərq var. Çünki könüllülükdən gələn işçi gördüyü işə könüllülükdəki kimi yanaşır. O tam təmənnasız, o bir hansısa bir maddi maraq güdmədən, təbii ki, yekunda o əgər əməkdaşsa hər hansı bir maddi qazancı olacaq, sadəcə o onların arasındakı o fərq çox bariz görsənir və o daha dərin yanaşır o işə. Maraqlıdır ki, auditoriyada əyləşən gənclərimiz kimsə bunu etiraf edəcəkmi ki, mən könüllülüyə ona görə qoşuldum ki, onun sonunda hər hansısa bir işlə təmin olunum. Könüllülər dedikdə məncə yardımlaşma bir növ nəzərdə tutulur. Biz kurs olaraq bir çox layihələr həyata keçiririk. Burada könüllülər bizə təbii ki, çox dəstək göstərirlər. Məsələn, ümumili liderimiz Heydər Əliyev və Azərbaycan Xalq Cümhuriyyətinin 101 illiyinə aid məntiqə olimpiadası keçirdik universitetlər arasında. Burada könüllülər bizə çox böyük dəstək göstərdilər. Bundan əlavə bizim, məsələn, sentyabr-oktyabr yay aylarında bir çox layihələrimiz vardı. Könüllərimiz buna görə qeydiyyatdan keçirlər və xaricə göndərmək istəyirik könüllərimizi artıq biz. Burada bir növ dünya görüşünün artması. Onlar bilirdilər ki, öncədən xaricə getmək məsələsi var. Xeyr, bilmirdilər. Biz təbii ki, təkliflər elədik könüllərimizə. Oradan, məsələn, bizim sponsorlarımız var, onlara praktikant kimi gedə bilərlər istədikləri yerlərə. Sadəcə elə könüllərimiz var ki, sırf könüllü məqsədiyinə gəlirlər. Elələri var ki, işlə təmin olunma üçün gəlirlər. Sadəcə əsas məqsəd, bizim məqsədimiz burada daha gənclərlə işləməkdir və Azərbaycan gəncliyinə töhfələr verməkdir, Azərbaycan gəncliyinə xeyir verməkdir. Tural müəllim, sizin də fikirlərinizi eşidək. Formula 1 könüllüləri kifayət qədər var və ümumiyyətlə, onları digər könüllərdən fərqləndirən cəhət varmı? Fərqləndirən deməzdim, çünki bütün könüllər bizim üçün əzizdirlər və biz onları digər qurumlar kimi biz də çalışırıq ki, onların inkişafı üçün əlimizdən gələn edək. Formula 1-in, əgər söhbət Formula 1-dən keçirsə, bura bir balaca fərqlənir ondan ötürü ki, deyək ki, 12.000 nəfər müraciət edirsə, yalnız 3.000 nəfər işləmək şansı qazanır və seçimlər çox sərt keçirilir. Bu səbəbdən biz hər zaman deyirik ki, biz yaxşı könülləri yox, yaxşıların içərisindən ən yaxşı könülləri seçərək yarışlarda. Ən yaxşı könüllülər, burada hansı parametrlərə uyğun gəlmədilər ki, məhz o Formula 1 vacib yarışlarında? Vacib olan motivasiyadır. Ən birinci baxılan məsələ motivasiyadır. Könüllü özünə sual verməlidir ki, mən Formula 1-də könüllü olmaq istəyirəm ona görə ki, əgər bu suala rahatlıqla cavab verə bilirsə, konkret hədəfi varsa, onda artıq şans yaranır. Sözsüz ki, burada bəzi sahələr üzrə dil biliklərinin vacibdir, təcrübənin olması vacibdir, amma əsas götürülmür. Çünki bəzi sahələrdə, məsələn, elə iştirak edən dostlarımız Kənan və Şahla hər ikisi ilk dəfə olaraq könüllü oldular bu il. Və bu məsələlərə xüsusi diqqət yetiririk. Bundan öncə müzakirə olunan məsələyə mən toxunmaq istəyərdim. Buyurun. Biz öz əməkdaşlarımızla könüllülərdə iki istiqamətdə belə deyək də, qruplaşdırırıq. Bu, idealist könüllər və materialist könüllərdir. Bu idealist könüllər daha çox Avropa mədəniyyətindən gələn, qaynaqlanan könüllərdir. Hansı ki, mən sadəcə bu yarışda iştirak etmək istəyirəm. Azərbaycanda belə könüllülər var, amma çox da, yəni belə deyək də, o qədər də çox deyil. Var elə könüllərimiz ki, mən sadəcə gəlirəm könüllü olaraq yarışda iştirak etmək istəyirəm. Amma böyük əksəriyyətində artıq verilən suallarda cavabda sözsüz ki, bu materializm hissəsi önə çıxır. Sözsüz ki, bu pis deyil, bu hətta biz tərəfimizdən müsbət qarşılanır. Çünki gələn könüllünün konkret hədəfi var. Gələn gəncimizin əgər hədəfi varsa, bu müsbət bir cəhətdir. Çünki o
belə deyək, bugün Formula 1-in könüllüsüdür, sabah bir könüllüdədir, sonra asan könüllülərindədir. Məsələn, auditoriyada yerləşən Ömərdən misal göstərək və belə könüllərimizin sayı çoxdur. Və məqsədimiz də odur ki, bu gənclər sadəcə könüllü oldu və bitdi deyil. Onlar Azərbaycan gənclərdir və sabahsı gün onların eləcəyi, qazanacaqları uğur Azərbaycanımızın qazanacağı uğura bərabər olacaqdır. Və bu səbəbdən biz istəyirik ki, könüllərimizin konkret hədəfləri olsun, məqsədləri olsun və hər zaman özlərlərində inkişaf işləsinlər və inkişaf etsinlər. Elçin müəllim, biz təbii ki, bilirik ki, siz beynəlxalq möhtəbər yarışlar zamanı könüllərimiz üçün korporativ tədbirlər təşkil edirdiniz və orada da neçə-neçə könüllü iştirak edib. Bəs onların hazırki fəaliyyəti yəni nə durumdadır? Yəni, və yaxud onlarla bir maraqlanırlarmı ki, bu könüllülər hara getdi, nə işlə məşğuldurlar hazırda? Bəli, biz ümumiyyətlə könüllülərlə, bilirsiniz, bu kütlədir. Hə? Əgər kütlədirsə, demək bunu idarə etmək lazımdır. Təbii ki. Könüllüləri idarə edən xüsusi bir bizim şöbəmiz var və biz təqvim üzrə, mütləq təqvimə baxırıq. Əgər gələcək fəaliyyətimizə qədər hər hansı bir tarixi gün varsa, bu, ola bilsin ki, Respublika günü olsun, ola bilər Ramazan bayramı olsun, ola bilər ki, hər hansı bir tədbirə geriyə sayım günləri olsun. Biz bunu planlayırıq və çalışırıq ki, onların zövqünə uyğun tədbirlər eləyək. Amma yenə deyirəm, tədbirlər təkcə konsertdən ibarət deyil. Mən daim könüllərin özlərinin özlərinə yaratdığı tədbirlərin tərəfində olmuşam. Və özləri də bunu bilirlər, yəni bu studiyada olmayanlar da könüllər olublar və bilirlər ki, mən onların içərisində olan, potensialları olan, yenə deyirəm, biz heç vaxt əleyhinə deyilik ki, könüllü işlə təmin olunsun. Amma tələbə könüllünün daha çox işə can atması və işdə, belə deyək, əmək kitabçası ilə işə düzəlməsi, bunu qanun, bizim əmək məcəlləmiz yasaq edir. Bu da nəyə görədir? Gəl etiraf eləyək. Təhsili, savadı olmayan tələbənin də könüllü olmasına ehtiyac yoxdur. Yəni, mən onun tərəfində deyiləm şəxsən. Amma könüllü özünün boş vaxtını, mütləq bu söz vacib sözdür. Buyur. Yəni, belə olmasın ki, yox, biz deyirik könüllüyə ki, sən mütləq gəlməlisən və o da gedir kimdənsə öz müəllimindən icazə alır. Sonra müəllimdə bizə qarşı bir antipatiya yaranır ki, bunlar yenə tədbir eləyirlər, uşaq qaldı dəhtəsi. Belə deyil. Heç də belə deyil və belə olmayıb. Söhbət ondan gedir ki, biz həmişə çalışırıq ki, könüllü öz boş vaxtının bir hissəsini faydalı bir işə, amma o şəkdən, o içərdən gəlməlidir. Bəli, idmanı sevən könüllülər var. Tural dedi onu. Yəni, onlara hər hansı bir üniformada vermişsə, o deyir, mən istəyirəm iştirak eləmək. Formula yarışları mənim üçün belə çox vacibdir. Və yaxud da bəzi könüllülər var, deyirlər ki, biz atletlər kəndində mütləq işləmək istəyirik. Başqa stadionu istəmirik, çünki atletlər kəndi çox maraqlı gəlir bizə ki, birdən-birə 3000, 4000 idmançının yaşadığı balaca bir mikrorayon necə idarə olunur? Biz orada olmaq istəyirik. Və s. və s. və s. Bax, bu mənada könüllülərin idarə olunması, onların onlara uyğun tədbirlərin keçirilməsi bu bizim proqramdır. Elçin müəllim, çoxlarımıza bəllidir ki, mayın 29-u Bakıda Avroliqanın final oyunu keçiriləcək. Bu oyunlarda könüllülərə nə dərəcədə ehtiyac var? Böyük ehtiyac var. Bax, bu son günlərdə beynəlxalq mediada gəzən söhbətlərin də bir tərəfi gəlib yenə də bizim könüllülərə dayanacaq. Söhbət nədən gedir? Düz qeyd elədiniz. Mayın 29-unda keçirilən finalda məndə olan məlumata görə 30 minə yaxın xarici artıq bilet alıb Bakıya gələcək və həmən günlərdə, yəni məhz 29-u gəlmirlər, 27, 28, 29, bu 3-4 gün ərzində Bakı tam dəyişəcək, libas olaraq dəyişəcək, əhval olaraq dəyişəcək. Burada könüllülərsiz keçirmək mümkün deyil. Biz həmişə buna etiraf eləmişik. Könüllüsüz hər hansı bir böyük tədbiri keçirmək mümkün deyil. Bu bir aksiomadır. Bunu hər dəfə deməyə ehtiyac yoxdur. Onlarsız işimiz keçmir. Bəli. Amma UEFA-nın mən finalına gəlirəm. Buna hazırlıq, bilirsiniz ki, Azərbaycan Futbol Federasiyası tərəfindən təşkil olmuş əməliyyat qrupu çərçivəsindədir və bizim ən yaxşı kadrlarımız hal-hazırda orada çalışırlar və əllərindən gələni eləyəcəklər. Burada iki məsələ var. Bir, stadionun idarə olunması, yəni tamaşaçıların, bilirsiniz ki, stadionda 60 minə yaxın tamaşaçı olacaq, onların stadiona gəlməsi və stadionu tərk edib nəqliyyatla daşınması. İkinci məsələ şəhərdəki turistlərin idarə olunması. Mən əleyhinəyəm ki, bugün
şəhərdə turistləri taksi sürücüləri idarə edir. Mən bunun əleyhinəyəm. Haqlısınız. Bütün Avropanın inkişaf eləmiş, hətta inkişaf eləməmiş ölkələrində o turistlərin yığılacaq yerlər, avtovağzal deyək, ya bir vağzal deyək, mütləq bir volontyora rast gəlirsən və soruşursan, mən hara daha asanlıqla gedə bilərəm. Bizdə şəhərdə isə təəssüf ki, bu hələ belə deyil. Amma etiraf edək ki, bəzən elə taksi sürücüləri də olur ki, bu məqamlardan istifadə edirlər. Öz şəxsi maraqlarına görə təbii ki, bu da bizim adımıza bir zərbədir. Nəinki taksi şoförü, nəinki restoran işçisi, nəinki muzey işçisi, nəinki hədiyyələr mağazasının satıcısı. Biz buna çalışmırıq. Bizim məqsədimiz Bakını belə tanıtmaq deyildir. Bəli. Ona görə könüllülər bu inisiativanı, bu fikirdə, bu hərəkatda daha aktiv olsalar, mən əminəm ki, qabaq bizim Avropa oyunlarında City Volunteers, şəhər könüllüləri, belə bir könüllərimiz var idi və onların köynəyinin arxasında belə bir yazı vardı, məndən soruş, ask me, belə bir var idi. Bəli. Mən niyə olmasın indi? Niyə olmasın? Bəli. Mən Avstraliyada bir ərəb, demək ki, tələbəyə rast gəldim. Volontyor kimi. Mən onunla soruşdum ki, sən nə maraqlıdır ki, sən burada Sidney şəhərində, şəhərin ortasında istiqamətləndirir, yəni turistləri istiqamətləndirir. Dedi, mən tələbəyəm. Mən Turizm Universitetinin tələbəsiyəm. Və mənə çox maraqlıdır ki, oxuduğum şəhərin turistlərinin ən çox istədikləri nədir? Onların ən çox verdiyi suallar nədir? Yəni, indidən artıq öz ixtisası üzrə peşəkarlaşmağa başlayır. Mən o ixtisasını dalınca getməyin tərəfindəyəm. Canoğlan müəllim, bir tələbə könüllüləri mayın 29-unda keçiriləcək o möhtəşəm yarış üçün hər hansısa bir hazırlıq görüblər? Əlbəttə, bir tələbə könüllü proqramının əsas iki missiyası var. Birinci missiya ölkəmizdə keçirilən beynəlxalq və dövlət əhəmiyyətli bütün tədbirlərə könüllü dəstəyin verilməsidir. Necə ki, sizin də qeyd etdiyiniz kimi UEFA finalının finalında olan keçirilən tədbirdə məhz bir könüllərin də fəaliyyəti olacaq ki, onu qeyd olunduğu kimi Azərbaycan Futbol Federasiyaları Assosiasiyası formalaşdırır oranın əməliyyat işçi qrupu. Bizdən sadəcə ora könüllü dəstəyi verilməsidir və ilk öncə də oradan yenə də qeyd olunduğu kimi seçim mərhələlərinin aparılması idi ki, orada dil bilikləri daha çox üstünlük tələb edir ki, həmin könüllərin ora formalaşdırıb verilməsidir. Digər tərəfdən bizim ikinci missiyamız odur ki, tələbə könüllərinin il ərzində fəaliyyətini təmin etməkdir. Bizim burada əsas missiyalarımızdan biri könüllü məktəbi və könüllü akademiyasının formalaşdırılmasıdır ki, onların burada əsas məsələlər tələbələrin sosial həyatı, onların inkişaf həyatı və digər məsələlər durur ki, məhz bizim də məqsədimiz onlardan ibarətdir. Ki, qeyd olunduğu kimi şəhərdə bu cür layihələr keçirilmişdir ki, hansı ki, ask me, ki, turistlərlə falan. Bu cür tədbirlər də təbii ki, bir tələbə könüllü proqramından və düşünürəm ki, digər qurumlarda da planlaşdırılmalıdır ki, məhz bu cür problemlərlə rastlaşmayaq və ölkəmizi yaxşı şəkildə təmsil edə bilək. Məncə bu istiqamətdə artıq nəzərə alaq ki, ölkəmizdə hər il bir mötəbər yarışlar, tədbirlər keçirilir və kifayət qədər artıq təcrübəli könüllərimiz olmalıdır ki, onları istiqamətləndirsinlər. Tural müəllim, maraqlı ki, Formula 1 könüllüləri 29 may tarixində keçiriləcək final oyununda yaxından iştirak edəcəklər, yoxsa belə bir ciddi qayda var ki, Formula 1 könüllüləri ancaq formulada iştirak edib öz yardımlarını göstərməlidirlər? Sözsüz ki, belə deyək, Avroliqanın final mərhələsindən bağlı onların özlərinin komandası var, könüllərdən fəaliyyət göstərən. Amma biz hər zaman öz könüllərimizi həvəsləndiririk ki, maksimal dərəcədə bütün hər yerə qoşulun, maksimal dərəcədə aktivlik edin. Fərqi yoxdur, asan xidmət olsun, bir tələbə könüllülük proqramı olsun və yaxud da ki, indi yeni açılır dost könüllüləri olacaq. Ora olsun, hər bir yerdə biz həvəsləndiririk könüllərimizi qoşulmağa. Və Avroliqada da bizim fəaliyyət göstərən işçilərin arasında vaxtilə Formula 1-in könüllüsü olan insanlar kifayət qədərdir. Və sözsüz ki, könüllülərimiz də var ki, onlar daha öncə Formula 1 könüllüsüdürlər. Və inşallah ayın 29-u, may ayının 29-unda artıq könüllü kimi Avroliqanın finalında aktiv iştirak edəcəklər. İcazənizlə, mən bu könüllərə verdiyiniz suala mən də cavab vermək istərdim. Könüllərə deyilən məsələlərdən bağlı, qıraqdan görüntü ilə bağlı. İlk dəfə Elçin müəllim dəstəyi ilə 2014-cü ildə könüllər proqramı, böyük idman tədbirlərində könüllər proqramına biz start verdik. Bu, Avropa oyunları könüllərinin yığım prosesi idi və o zaman artıq biz çətinliklərlə üz-üzə qaldıq. Yəni, sözsüz ki, bir çox halda valideynlər,
qohumlar, dostlar, məhəllə uşaqları və s. bizə yox deyirlər, bizə getməyin deyirlər, bizə gedəsiz boş-boşuna sizdən istifadə edəcəklər deyirlər. Bu kimi cavablarla üzləşirdik könüllərimiz tərəfindən. Amma çətin olsa da komandamız bunun üzərindən gəldi. Könüllülər aktiv iştirak etdilər. Hətta Cənab Prezidentimiz tərəfindən onlara təşəkkür məktubu da verildi. Və artıq könüllü olmaq istəyən gənclər, bəzi gənclər var idi ki, onlar könüllü olmaq istəyirdilər. Sadəcə qorxurdular ki, mənə qıraqdan nə deyərlər. Bu könüllü olan gənclər, könüllü olmaq istəyən gənclər üçün onların qarşısında duran stereotipləri qırdılar. Tək o stereotiplər deyirlər. Azərbaycanda gənclərin qarşısında dayanan bir çox stereotipləri məhz bu könüllülük proqramı qırdı və çox xoşdur ki, bunu ilk olaraq Avropa oyunlarının könüllərindən gəldi, sonradan asan xidmətin könülləri də bu prosesə aktiv qoşuldular və hal-hazırda biz əgər deyiriksə ki, Azərbaycanda könüllülər mədəniyyəti inkişaf edir, məhz ilk növbədə nədən biz bunu başladıq və necə buna nail olduq, yəni bunu hər zaman qeyd etmək lazımdır. Təşəkkür edirəm Tural müəllim. Hazırda Aynur Sultanova ilə Skype bağlantısı olacaq. Varşavadakı İqtisadiyyat və Humanitar Elmlər Universitetinin Strategiya və Biznesin İdarə Edilməsi Fakültəsinin magistrıdır. Görək Varşavada könüllü hərəkatı necədir? Bu barədə Aynurla danışacağıq. Aynur xanım, xoş gördük sizi. Necəsiz? Salam, xoş gördük. Yaxşıyam. Siz necəsiniz? Təşəkkür edirik, biz də yaxşıyıq. Bugün biz könüllülərdən danışırıq. Yəqin ki, Varşavada da könüllülər var. Onların fəaliyyətini necə dəyərləndirirsiniz və Azərbaycandakı könüllülərlə Avropadakı könüllülərin arasındakı fərq nədən ibarətdir? Könüllü proqramı Azərbaycanda olduğu kimi Avropada da var, amma təbii ki, Avropada daha aktiv şəkildədir. Tələbələr əslində özləri axtarırlar. Aktiv şəkildə iştirak eləmək istəyirlər və biraz fərqlər var Azərbaycanla. Çünki, belə deyək, burada könüllülük proqramında, məsəl üçün, ödənişli könüllülük proqramları daha çoxdur və bu tələbənin daha çox marağına səbəb olur və international tələbələr çox olduğu üçün sosial aktivliyi də çox olur. Azərbaycanda ən çox üzləşdiyimiz, belə deyək, mən özüm də tələbə olanda, Bakı 2015 Avropa oyunlarının, ilk Avropa oyunlarının könüllüsü olmuşam və bizdə universitetlərə həmin Avropa oyunlarından gəlib müraciət edirdilər tələbələrin könüllü olmağı ilə bağlı və çox tələbələr əslində çəkinirdilər. Bildiyimiz kimi də tələbələrin çoxu regionlardan olduğu üçün adaptasiya prosesinə daha çox odaqlanırdılar. Və mən özüm də könüllü olmaq üçün qoşulanda birinci tərəddüd edəmişdim Bakıda. Dərslər olacaq, imtihanlar olacaq, çatdıra bilməyəcəyik. Amma indi fikirləşdikdə düşünürəm ki, əksinə daha çox iştirak etsəydim, daha yaxşı olardı və tələbələrə məsləhət görərdim ki, əslində çəkinməsinlər, tərəddüd eləməsinlər, imtihanları da çatdıracaqlar, özlərinin sosial aktivliyində çox böyük rol olacaq. Çox zaman belə sual doğururdu ki, Azərbaycanla müqayisədə, bu, heç bir ödəniş olunmur, vaxt itkisidir, xeyirdir, bunun tam tərsidir, heç çox belə düşünməsinlər. Avropada könüllü proqramlarında, belə deyək, Azərbaycanlı tələbələr çox aktiv iştirak eləmir. Biz özümüz də, belə deyək, bizim qrupda, oxuduğumuz universitetdə daha çox əksəriyyət Azərbaycanlı tələbələrdir və biz burada heç bir təşkilat qurum olmadan çalışırıq ki, könüllü fəaliyyət göstərək necə Azərbaycanı tanıdaq və təqdim edək. Mən qeyd etmək istəyirəm, bizim 8 may tarixində Azərbaycan Cultural Day təşkil etdik, mən və bir neçə qrup yoldaşım. Və bizə çoxlu Azərbaycanlı tələbələr könüllü yardım etdilər. Bakıdan Azərbaycana aid belə deyək, mədəniyyət nümunələrinin gətirilməsində, Kəlağ ayı, Qız qalasına aid və bir çox əşyaların gətirilməsində. Və mən fikirləşirəm ki, biz passiv gözləməli deyilik, təkcə məsəl üçün Avropada olan könüllü proqramlara qoşulaq və yaxud da hər hansı bir qurumu gözləyək ki, bizi könüllü proqramlara əlavə eləsin. Biz sizə təşəkkür edirik. Sizin könüllü fəaliyyətinizdə, ümumiyyətlə, orada təhsil alırsınız. Hər bir sahədə sizə uğurlar arzulayırıq. Çox sağ olun. Çox sağ olun. Təşəkkür edirik və Varşavada yaşayan təhsil alan həmyerlimiz Aynur xanım da vurğuladı ki, müəyyən ödənişlər olunur. Asan xidmət də məncə belə proseslər həyata keçirib.
2012-ci ildə Nasional Xidmət Mərkəzləri fəaliyyətə başlayan ərəfələrdən elə mərkəzin əməkdaşlarınla birlikdə 15 könüllü də öz fəaliyyətinə başladı. Və bugün artıq o 1 asan xidmət mərkəzi 15 asan xidmət mərkəzidir və ölkə başçısının da verdiyi qərarlardan da görünür ki, bu say get-gedə artmaqdadır və könüllülərin sayı da artıq 18 mini ötüb. Hal-hazırda faktiki olaraq mərkəzlərdə fəaliyyət göstərən 1000-ə yaxın asan könüllüsü var. Bu cari könüllülərdən gedir söhbət. Motivasiya məsələsinə qaldıqda isə təbii ki, ölkə başçısı tərəfindən könüllülərin asan xidmət mərkəzlərində eləcə də həmin mərkəzin fəaliyyəti ilə kifayətlənməyib ölkənin digər sahələrində mədəniyyət sahəsi olsun, bayaq vurğuladığımız kimi istər vətənpərvərlik istiqamətində olsun, sosial sahədə olsun, bu istiqamətlərdə göstərdikləri töhfələri nəzərə alaraq könüllülərin mükafatlandırılması ilə bağlı bir sərəncam da səhv etmirəmsə vermişdi. Həmin sərəncama uyğun olaraq asan könüllülər bir il ərzində təqaüd aldılar. Bundan əlavə də təbii ki, bilirsiniz ki, könüllü əgər gəlir mərkəzdə fəaliyyət göstərirsə, bu 3 saat ərzində fəaliyyət göstərir və həmin 3 saatını onun verdiyi töhfəni dəyərləndirmə məqsədi ilə asan xidmətdə təqaüd proqramı var, belə desək. Həmin, lakin bu təqaüd proqramı həmişə olmayıb və təqaüd proqramı olduqda belə, olmadıqda belə, prezidentin sərəncamından öncə də sonra da mərkəzlərdəki könüllü sayında xüsusi bir dəyişiklik olmuyor və necə mütəmadi şəkildə müraciət eləyirdilərsə və o sıxlıq nə qədər çox idisə, hal-hazırda da elədir. Elçin müəllim, Avropa oyunlarında bildiyimiz qədər könüllərə müəyyən dərəcədə kart vasitəsilə hətta ödəniş də olunmuşdu ilk Avropa oyunlarında. Mən o fikrə gəlmək istəyirdim, siz mən qabaqladınız. Gəlin, könüllərə olan ödənişi düzgün adlandıraq, o əmək haqqı deyil. Əmək haqqı deyil. Bu, bilirsiniz ki, könüllülər dedikdə onların təlim, geyim, nəqliyyat, rabitə, yemək, yəni yarışa məsələləri sırf təşkilatçının üzərindədir. Yəni, ödəniş dedikdə bu zəhmət haqqı deyil. Bu nədir? Misal üçün deyirəm, əgər könüllü hansısa bir stadionda kömək məqsədi ilə komandada işləyəcəksə və bizdə olan məlumata görə həmin stadionun daxilində və yaxın ətrafda hər hansı bir nəqliyyat yoxdursa, deyək, avtobuslar işləmirsə ora, metro işləmirsə, biz mütləq onu nəzərə alırıq. Əgər orada yeməkxana yoxdursa, onun bir gündə yiyəcəyi o yemək qədər pulu onun kartına ödəyirik ki, o özü-özünü təmin etsin. Bax, bu onun fəaliyyətini yardım etmək məqsədi ilə ödənişdir. Yəni, bu zəhmətlə heç bir əlaqəsi yoxdur. Bunu həvəsləndirici də adlandırmaq olar, yoxsa yox? Yox. Həvəsləndirmək üçün bizdə hədiyyə var, pul deyil. Hədiyyələr var. Hədiyyələr var, bəli. İndi Formula 1-də xaric, deyək ki, xaricə tövqələr var. Turab daha yaxşı bilir. Mənim bəxtimə heç vaxt düşmədi. Amma könüllərin bəxtinə düşür o. Sonra, əgər bizdə hədiyyələr deyiliksə, bu 50 manatdan 200-300 manata qədər olur. Müxtəlif səviyyələrdə biz tez-tez yarışlar edirik. Yəni, düz başa düşülməlidir. Bizə təkcə onların köməyi lazım deyil. Bizə onlar özləri lazımdır. Bax, özləri deyəndə, onun özünün, o mənim yadıma gəlir Avropa oyunlarında valideynlər bir qədər tərəddüdlə içində mən olmaqla, bir qədər tərəddüdlə yanaşırdılar ki, bu qız uşağı gedəcək orada stadion, isti hava, xaricilər, bəlkə bir hadisə olar, kütlə məsələsi var. Amma indi valideynlər artıq can atırlar və tapşırırlar ki, mümkündürsə, indi uşaqda da gecikib qeydiyyata keçə bilməyib. Onu mənə olan zənglərdən deyirəm ki, onu rezervə düşübdür, rezervdən xahiş edir, keçir, uşaq küsür. Hətta belə məqamlar belə var. Belə məqamlar var. Yəni, bu inkişafdır. Bu inkişaf, bu faktdır. Müsbət cərəyan var, gözəl əhval ruhiyyə var, yaxşı baza var, istər bir könüldə, istər Formula 1-də, asan xidmətdə. Bunları mən yüksək qiymətləndirirəm. Bunları, belə deyək, dövlət də qiymətləndiribdir. Amma mənim istədiyim başqa bir şeydir. Mənim dediyim ruhi məsələdir, içimdədir. Yəni, mən bunu elədim, nə xoşbəxtəm. Nə xoşbəxtəm ki, mən bunu elə bildim. Mən azadam. Bax, mənim dediyim odur, ona gedirik. O yoldayıq. Amma o yolun başındayıq hələ. Buyurun. Mən, buyurun. Asan xidmətdən biraz kənarlaşaraq öz tələbəlik dövrümə getmək istəyirəm. 2009-cu ildə mən birinci kurs tələbəsi olanda biz o zaman hər hansı bir xüsus təşkilatlar yox idi ki, biz onların ətrafında birləşək və bu könüllü fəaliyyətini göstərək. Biz bunu əslində tam da sizin dediyiniz o mənəvi bağlarla eləyirdik. Biz qocalar evinə gedirdik, uşaqlar evinə gedirdik. Biz müxtəlif ruhi xəstəliyi olan insanların ruhi dispanserlərə gedirdik. Bəli, onlarla vaxt keçirdik ki, onlar özlərini yalnız hiss etməsinə və bunun konkret bir adını qoymamışdıq.
Lakin sonradan Asan Xidmət Mərkəzinə mən özüm elə tələbə olanda qoşularkən, orada Asan Könüllüləri Təşkilatının fəaliyyətinə qoşularkən məni orada cəlb eləyən məhz bu məqamlar idi. Siz də könüllü olmuşsunuz Asan Xidmət? Mən könüllü olmuşam və mən bununla fəxr eləyirəm və mən hal-hazırda da könüllülərlə iş sektorunun əməkdaşı olmağıma baxmayaraq mən öz könüllü fəaliyyətlərimi yenə də davam etdirirəm. Çünki məhz həmin dəyərlər mənim daxilimdə var və mənim ətrafımda kifayət qədər həmin o mənəvi hisslərlə birləşdiyim insanlar var ki, mən çox sevinirəm ki, bu get-gedə artır. Vaxtı ilə hətta vurğuladıqları, könüllərin də vurğuladıqları kimi, digər həmkarlarım da vurğuladığı kimi, boş-boş işlərlə məşğulsan deyən insanların özləri belə o dəyəri görür və bugün mənim və digər könüllərin ətrafında birləşirlər. Bəli, Rəbiyə xanım, sizin vurğuladığınız kimi hazırda da həmin xeyriyyə aksiyaları sosial şəbəkələrdə tez-tez rastlaşırıq ki, hər hansısa bir qocalar evinə, uşaqlar evinə ziyarətlə bağlı aksiyalar keçirilir və orada da həqiqətən könüllü olaraq qoşulan kifayət qədər insanlar olur. Mən auditoriyada tələbələrin dərslər zamanı könüllülərin gördüyü işləri danışanda onlar sanki yuxudan ayrılmış kimi buna baxırlar. Yəni bir qədər burada bəlkə könüllülərin fəaliyyəti hələ də biraz az işıqlandırılır deyə düşünürəm. Bu nə deməkdir? Yəni mən çox istəyirəm düzgün başa düşülsün. Heç də vacib deyil ki, tələbə ingilis dilində bilsin ki, bizim könüllü olsun. Bu vacib deyil. Heç də vacib deyil ki, o tələbə olsun. Yaş həddi yoxdur. Yəni 16-dan, yəni həddi buluğa çatmalıdır ki, o müqaviləni imzalasın və valideynin himayəsindən uzaq düşsün. Yəni bu qanun vericilikdə belədir, amma yaş məhdudiyyəti, işçi məhdudiyyəti, Formula 1-də həkimlər bizə müraciət edəndə ki, biz həkim olmaq istəyirdik. Mən qabaqcadan dedim ki, ödənişsizdir. Dedilər ki, biz ödənişsiz istəmirik. Formula 1-də həkim kimi fəaliyyət göstərmək könüllü kimi bu böyük bir işdir. Bax mən onların sorağındayam və indiyənə qədər könüllü qeydiyyatından düşməyən, bu yolu özünə çətin görən, özünə qapanan, sabahını qaranlıq görən hər hansı bir gəncə yenə də qapılarımız açıqdır. Ev yoxdur. Turalı bəyə deyərik, qeydiyyatı açarlar bizim üçün və biz yenə də könüllüləri qeydiyyata almağa, onlara qulaq asmağa. Bəlkə onların içərisində elə bir könüllü var ki, məhz biz ona axtarırıq. Ona ehtiyac var. Bəli. Siz vurğuladınız ki, könüllər arasında yaş məhdudiyyəti yoxdur. Təbii ki, 16 yaşından sonra. Bəs Formula 1 və bir tələbə könüllər arasında yaş məhdudiyyəti məncə var? Belə deyək, bilindiyi kimi bizdə bir tələbə könüllü proqramdır. Yəni və ümumi olaraq Azərbaycan Respublikası Təhsil Nazirinin tabeliyində olan və eyni zamanda digər bizə müraciət edən ali təhsil və orta ixtisas təhsil müəssisələrini ümumi əhatə edir. 21 mindən yuxarı olan tələbə kütləsi bizdə tələbə olması vacibdir ki, bu şəxs gələcəkdə təhsilini bitirib ki, o davam elətdirə bilməz. Xeyr, bizdə elə bir şey yoxdur. Yəni ki, o fikirli düşüncələr var ki, tələbəlik müddətində artıq onun fəaliyyəti yekunlaşır. Amma bizdə bu proses bu cür davam eləmir. O tələbə olduğu müddətdə və eyni zamanda tələbəliyin bitirdikdən sonra bizə müraciət edərək öz fəaliyyətini davam elətdirə bilir. Formula 1 hissəsinə gəldikdə isə hər il bizdə yaşlı könüllülər olur, müraciət edirlər. 50 yaşdan yuxarı könüllülərimiz olur və bu ilki rekordumuz bu 68 yaşlı xanım idi. İşçi qüvvəsi komandasında fəaliyyət göstərirdi Svetlana xanım və Elçin müəllimin dediyi insanlardan biri Avropalı Johannes Krenz, bu Niderlanddan olan könüllümüz idi. 70 yaşı var və gəldi, o da Kənanın belə deyək də həmkarı idi, Grandstand, yəni tribuna könüllüsü idi. Çox gözəl fəaliyyət göstərdi, çox aktiv idi. Baxmayaraq ki, 70 yaşlı. Bizdə açığı 70 yaşlı insanlara baxanda və elə gələn 70 yaşlı insanın aktivliyinə baxanda həqiqətən mən özüm paxıllıq eləyirdim ki, yəni belə insanlardan olmaq lazımdır. Və qeyd etmək istəyərdim ki, bilirsiniz, iyul ayında artıq 20-dən 28-inə qədər olan müddətdə Avropa Gənclərinin Olimpiya Festivalı keçiriləcək və Johannes Krenz, bayaq qeyd etdiyim 70 yaşlı Niderlandlı könüllü, artıq orada müraciət edir və deyir ki, mənim bu könüllü fəaliyyəti xüsusilə Azərbaycanda könüllərə verilən dəyər çox xoşuma gəldi və mən sizinlə davam edəcəm. Asan xidmət mərkəzlərində bir neçə ay öncə yaşlı könüllülər fəaliyyətə başlamışdılar və bu da doğrudan da həm yaşlı könüllülərin özləri tərəfindən, həm də digər insanlar tərəfindən böyük marağa səbəb olmuşdu. Bundan sonraki mərhələlərdə də asan xidmət mərkəzlərində gənc könüllülərlə yanaşı, yaşlı könüllüləri də yenidən artıq görəcəksiniz. Və etiraf edək ki, könüllülərə ölkəmizdə dövlət tərəfindən kifayət qədər
qədər diqqət ayrılır. Məncə elə bu məqamda ölkə başçısı cənab Prezident İlham Əliyevin könüllülərlə bağlı səsləndirdiyi fikri dinləsək, izləsək tam yerinə düşəcək. Bizim gənclərimiz müxtəlif sahələrdə uğurla fəaliyyət göstərir. Azərbaycanda genişlənməkdə olan könüllülər hərəkatı geniş vüsət almışdır. Mən bunu çox alqışlayıram. Təxminən 20 min gənc könüllü olaraq işləmiş, çalışmış və indi müxtəlif təşkilatlarda, müxtəlif vəzifələrdə işləyir, xeyir gətirir. Könüllülər hərəkatının xüsusi əhəmiyyəti var. Bu, cəmiyyətdə xeyirxahlıq, cəmiyyətdə yeni davranış qaydalarını təbliğ edir. Bəli, könüllərimizə ölkə başı tərəfindən verilən dəyəri məhz onun şəxsi nitqindən eşitdik. Ölkə başçısının könüllülərə dəstəyi barəsində qısa bir fikir səsləndirmək istəyirəm ki, ASAN könüllülərinin 1-ci Ümumi Respublika Forumunda məhz ölkə başçısı öz orada şəxsən iştirakı ilə könüllülərə nə dərəcədə dəstək və qayğı göstərdiyini göstərmişdir və bunun hamımız canlı şahid olmuşduq. Regionlarda könüllülük nə dərəcədə inkişaf edib? Mən belə vurgulaya bilərəm ki, ümumiyyətlə, bir tələbə könüllü proqramı 7 regionu özündə əhatə edir. Bu, əsasən şəhər olan ərazilərdir, yəni ki, şəhərlərdir. Bizdə hər bir yəni, təhsil müəssisəsi olan və orta ixtisas təhsil müəssisəsi olan tələbə könüllərin formalaşdığı bir yerdə ki, biz orada təhsil müəssisələrində, eyni zamanda idman idarələrində və icra hakimiyyətinin tabeliyində olan müxtəlif tədbirlərə məhz könüllü fəaliyyətini təmin edirik. Formula 1 və digər yarışlarda idman könüllülərinin cəlb olunması məsələsinə gəldikdə isə bilirsiniz, təhsil alan, Azərbaycanda təhsil alan könüllülərin böyük əksəriyyəti müəyyən hissəsi deyərdim ki, onlar rayonlardan gəlmiş könüllülərdir, regionlardan gəlmiş könüllülərdir və biz onları cəlb edərkən sözsüz ki, bu məsələyə də diqqət edirik. Çünki regiondan olan hər hansı bir insanın, hər hansı bir gəncin inkişafı, onun könüllülüyün əsaslarını anlaması, könüllülüyün nə olduğunu anlaması, onun sonradan qayıtdığından sonra öz regionuna, orada da bu tip fəaliyyətlərin digər dostlarından gənclərin cəlb olunmasında aktiv fəaliyyət göstərəcək və bu səbəbdən yəni, biz bu istiqamətdə işimizi aparırıq. Rəbiyə xanım, sizin də fikirlərinizi eşidək. Bugün 15 asan xidmət mərkəzləri var və həmin mərkəzlərdən bir çoxu regionlarda açılır. Rayonlarda açılır. Həmin asan xidmət mərkəzlərində də bugün kifayət qədər bizim artıq məzun asan könüllülərimiz var və onlar orada Bakıdakının eynisi, hətta bəlkə daha artıq əmək sərf edirlər, daha böyük istəklə. Çünki Bakıda bu istiqamətdə işlər daha çoxdur, amma regionlarda nisbətən könüllülər üçün imkanlar Bakıdakı qədər deyil. Onlar özləri çalışırlar, onlar Bakı ilə mütəmadi əlaqədə olurlar, onlar digər mərkəzlərlə əlaqədə olurlar və Bakıda olan istər ekoloji aksiyalardan tutmuş, istər xeyriyyə aksiyalarından tutmuş bütün fəaliyyətləri, hətta dəyərdim daha artıqlaması ilə həmin rayonlarımızda da göstərilir. Amma etiraf edək ki, regionların da İnkişaf Birliyinin könüllüləri kifayət qədər Əlbəttə. Var, onlar da öz könüllü olaraq töhfələrini verməyə çalışırlar. Auditoriyadakı gənclərimiz bu barədə nə düşünürlər ümumiyyətlə? Turan müəllimin fikri ilə razılaşıram. Regionlardan qatılan, yəni regionlardan hal-hazırda Bakıda təhsil alan tələbələr çoxluğundan, həmçinin yəni regionlardan olan könüllülər də çoxdur. Mən özüm əslən Bakıdan deyiləm, Şirvan şəhərindənəm və bu 3 il ərzində, məsələn, əvvəlki mövzulara da toxunmaq istəyərdim ki, 3 il bundan əvvəl qarşılaşdığım situasiya və insanların reaksiyaları ilə hal-hazırda olan reaksiyalar arasında çox böyük bir fərq var. Məsələn, 3 il bundan əvvəl əgər onlar könüllü fəaliyyətini dəstəkləmirdilərsə, mənim ətrafım, hal-hazırda amma əksinə, yəni daha çox, məsələn, valideynlər öz övladlarının daha çox bu fəaliyyətlərə qatılmasını, iştirak eləməsini daha çox dəstəkləyirlər. Və bundan əlavə qeyd eləmək istəyirəm ki, könüllülükdə düzdür, təcrübə və belə deyək, bacarıqlar danılmazdır. Amma könüllülük bizdə tək təcrübə deyil. Həmçinin dil bacarıqlarının inkişaf eləməsinə, bundan əlavə bizə humanistlik, yardımsevərlik və
Bundan əlavə komanda şəklində işləmək bacarıqlarını aşılayır. Biz bildiyimiz kimi biz tək deyil, komanda şəklində fəaliyyət göstəririk. Təbii ki, güc birlikdədir. Yəni bu bizə komanda ruhunu aşılayır. Təşəkkür edirik. Digər gənclərdən mövzula bağlı rəy bildirmək istəyənlər varsa, buyursunlar. Bundan əvvəl də bir neçə layihədə könüllü olmuşam, amma uzun müddətli İslam oyunlarında və Asan könüllü məktəbində könüllü kimi fəaliyyət göstərmişəm, göstərirəm. Hər iki, yəni könüllülük müddətində də, yəni baxır insan nədən nə gözləyir. Məsəl üçün biz İslam oyunlarında könüllü olarkən Asan tamam fərqli idi. İndi Asanda könüllü fəaliyyəti tamam fərqlidir. Asan könüldə daha çox disiplin var, qayda qanun var, vətəndaşla işləyərkən və yaxud da ki, özün öz azad olduğun zaman disiplinli olmalısan. Amma İslamda bu tamam fərqli idi. Yəni düşünürsünüz ki, asan könüllərini digər könüllərdən fərqləndirən bəli, xüsusi cəhətlər var? Bəli, xüsusi cəhətlər o, var. O üstünlükdür, yoxsa sizcə nədir? Üstünlükdür. Onu qeyd eləmək istəyərdim ki, Formula 1 könüllüləri, yəni bizim belə deyək, işimizdə heç də geridə qalmırıq. Nəzərə alın ki, biz xüsusi treninglərdən və seminarlardan, təlimlərdən, hətta danışıq klubları təşkil olunur ki, bizim dil bacarıqlarımızı inkişaf etdirmək üçün. Yəni biz tək bir tərəfli deyil, hər tərəfli fəaliyyət göstəririk. Mən özüm Crystal Hall-da konsert könüllüsü kimi, yəni izdihamın idarə olunması və istiqamətləndirilməsi könüllüsü kimi fəaliyyət göstərmişəm. İnanın ki, o izdihamın qarşısında heç konsert belə yada düşmürdü. Yəni o məsuliyyətlə biz belə deyək, təlimlərdən keçmişik və biz o situasiyanı yaşamışıq ki, biz o məsuliyyəti dərk eləyirik. Artıq orada o disiplini dərk eləyirik ki, bizə konsert deyil də biz işləməliyik. Bizim orada müəyyən vəzifəmiz var və biz onu həyata keçirtməliyik. Asan könüllüsü ilə razı deyiləm. Belə deyək də, asan könüllülərdə orada digər bütün könüllü qurumlarında disiplin var. Bu, təbii ki, normaldır, amma asanda bu daha çoxdur. Amma digərlərində bir də və formula bir də, amma bu belə deyil. Bizdə həm disiplin var, həm də əyləncə var. Digər bütün tədbirlərdə olduğu kimi həm işimizə məsuliyyətlə yanaşırıq, işimizdən sonra isə əylənməyə çalışırıq. Əlavəniz varsa, buyurun. Əlavə eləyəcəm. Belə baxıram, görəm, könüllü yoldaşlarım mənə tamamilə sərf anlayıblar. Yəni, sizin fikriniz bir intriqa yaratdı. Bəli, görəm, sərf anlayıblar. Yəni, mən demək istədiyim odur ki, mən başqa yerlərdə də könüllü fəaliyyətində olmuşam. Yəni, müşahidə apardığım zaman, yəni öz-özlüyümdə müqayisə elədiyim zaman görürəm ki, digər könüllü təşkilatlarında və yaxud da ki, asanda olan disiplinlə onun arasında fərq var. O demək deyir ki, başqa qurumlar və yaxud da ki, başqa təşkilatların könüllülüklərində disiplin yoxdur. Bu tamamilə səhv fikirdir. Mən yəni, könüllü yoldaşlarım... Yəni, onun xüsusi qaydaları var, bəli, asan xidmətinin. Bəli, asan xidmətinin öz xüsusi qaydaları var, digər təşkilatların isə öz xüsusi qaydaları var. Yəni, amma disiplin. Bu, normal və təbii halda ki, çalışdığı qurumda o öz könüllü fəaliyyətini yüksək dəyərləndirsin və düşünsün ki, mənim fəaliyyətim üstündür və bu intriqa bir növ inkişafa yönələcək. Mən tam aydınlıq gətirəm. Buyurun, Necim Məli. Bir könüllünün ki, hansı ki fikri var intizamla bağlı, söhbət nədən gedir? Əslində, qaydalar eynidir, hamı üçün eynidir. Yəni, sən məsuliyyət götürürsən bu oyunu var, sənin vəzifələrin var, bu vəzifələri yerinə getirəcəksənsə, sən könüllüsən və bizim dostumuzsan, canımız, ciyərimizsən. Bu qaydadır. Amma biz idman demək yarışlarında ciddi belə bir necə deyim sizə, görkəmi insanı qorxudan bir könüllünü görmək istəmirik. Niyə? Çünki idmana gələn əylənməyə gəlir. Tamaşaçı da, idmançı da, məşqçi də, texniki heyətdə, turist də. O mənada biz daha çox əyləncəyə fikir veririk. Biz daha çox könüllülərin bu qarşı tərəfin, yəni tamaşaçıların özlərinin istədikləri kimi istirahətinə qarşı bir auranı yaratmaq siyasətimiz var. Yəni, bu nə deməkdir? Bir, xanım bayaq danışdı, tamaşaçını idarə etmək sizə asan gəlməsin. Bu nə deməkdir? Yəni, biz o qədər, yəni, yaxın bir yarış üçün 10 minlərlə könüllünü işə götürə bilmərik. Bu bizim gücümüzdə deyil. Amma biz təlim elə qurmalıyıq ki, tamaşaçı razı qalsın. Bütün dünyada belə qəbul olunub ki, əgər mən bilet alıb hər hansı bir idman yarışına gəlirəmsə, mən həm də dincəlməyə gəlirəm. Mən azarkeşəm, hansısa bir idmançının sırf azarkeşəm. Amma mən dincəlməyə gəlirəm, hörmətli könüllü. Mənim hərəkətlərimə qarşı səbirli ol.
Bəs maraqlı ki, bu könüllülər qurumunun rəhbərləri nə düşünür? Onlar da elə könüllülər kimi belə intriqalı fikirdədirlər ki, bizim fəaliyyətimiz sizdən daha üstündür və yaxud bizi sizdən fərqləndirən çox cəhətlər var. Əslində, intriqalı demək istəməzdim. Könüllülər, Tural bəylə bu barədə müzakirələrimizdə olub ki, bir Asan Xidmət Mərkəzində olan könüllü bir neçə yerdə könüllü ola bilir, eləcə də digərlərində. Ona görə əslində bizim hər bir könüllümüzün kifayət qədər ortaq cəhətləri var, elə könüllüyün özü onların ən böyük ortaq cəhətləridir. Disiplin məsələsindən qaldıqda isə, əgər mərkəzdə, dövlət orqanında vətəndaş axınının idarə edilməsi üçün və digər meyarlar üçün təbii ki, orada disiplin önəmlidir. Orada müəyyən qaydalara riayət edərək artıq vətəndaşlarla danışır. Təbii ki, digərlərindəki kimi sadəcə ola bilər ki, qaydalar bir-birindən müəyyən qədər fərqlənir. Bu, o demək deyil ki, asan könüllüsü gələn vətəndaşa güləriz göstərmir, tam əksinə. Gələn vətəndaş ilk növbədə elə məhz güləriz könüllünü görərək, əgər o aqressivcəsinə daxil olursa, xidmət almağa və istənilən bir və ya küçədə bir problemi varsa, o şəkildə daxil olursa, girən kimi, güləriz könüllünü görən kimi istər-istəməz o aurası dəyişir. Lakin orada da müəyyən qaydalar var ki, təbii ki, idman yarışında olan könüllü ilə dövlət orqanında xidməti tənzimləyən könüllü arasında mütləq o diqqət yetirilməlidir. O fərq eyni ilə də asan xidmətdə könüllülük qaydalarının eynisini götürüb idman yarışına və hər hansı bir əyləncə ilə bağlı təşkil olunan tədbirə tədbiq eləmək düzgün olmazdı. Bizim məqsədimiz o deyil ki, asan könüllülər yaxşıdır, formula pisdir, bir könüllü aşağıdır və yuxarıdır. Amma nə qədər olsa insan öz fəaliyyətini daha önə çəkməyə Bizim fəaliyyətimiz bizim birliyimizdir və birliyimizdən gələn gücümüzdür. Asan xidmət də bacardığını eləyir ki, yaxşı fəaliyyət göstərsin, gəncləri inkişaf etdirsin. Formula 1 də istəyir, bir könüllü də istəyir. Yəni bizim tək məqsədimiz budur. Və bizim yaxşı könüllü asan xidmətə getdikdə, asan xidmət sözsüz ki, soruşur ki, siz harada olmasınız bundan öncə könüllü. Artıq onlarda bizə qarşı münasibət fərqli olur ki, formulanın könüllüləri ən yaxşı könüllülərdəndir. Eyni ilə də asan xidmətin könüllüləri bizə gələndir. Ona görə biz aramızda rəqabəti yalnız könüllüləri necə yaxşı inkişaf etdirə bilərik bununla gedir. Bizim sahəmiz üstündür, onların sahəsi aşağıdır. Biz bunu elədiyimiz an, biz öz sahəmizdə uduzacaq. Çünki bizim məqsədimiz odur ki, Azərbaycan gəncləri inkişaf etsinlər. Bizim başqa bir məqsədimiz yoxdur. Fəaliyyət sahəsində əyləncə və ciddiliyə gəldikdə isə, Formula 1-də 8 saat könüllü fəaliyyət göstərir. Sözsüz ki, burada əyləncə, Elçin müəllim qeyd etdiyi kimi gələn tamaşaçı əylənməyə gəlir və buna biraz diqqət yetirməliyik. Və əylənməni biraz daha üstündə asan xidmətdən və bu müəyyən fərqlər yarada bilər. Amma ümumilikdə isə elə bir fərqimiz yoxdur. Hər birimiz istəyirik ki, könüllərimiz inkişaf etsinlər. Məncə Can Oğlan müəllim də bu sülh yönlü müzakirəyə qoşulub öz töhfələrini verəcək. Burada görən bütün dövlət qurumları və eyni zamanda könüllü təşkilatlarının bir məqsədi var. O məqsəd də hamımız dövlətimizə ölkəmizə, xalqımıza xidmət etməkdir. Könüllərlə bağlı kifayət qədər danışdıq, onlara öz töhfələrimizi, məsləhətlərimizi qonaqlarımızla birlikdə bildirdik. Elçin müəllim, könüllü olmayan gənclərimizə verilişimizin sonunda nə demək istəyərdiniz? Bilirsiniz ki, yayda Avropanın 48 ölkəsinin iştirak edəcəyi bir tədbir var, böyük tədbirdir. Düzdür, finala görə biz səsimizi çıxartmırıq, amma yaxın günlərdə bu haqda daha çox məlumat verəcəyik ictimaiyyətə. Avropa gənclərinin, bilirsiniz, yay Olimpiya Festivalı var. Biz buna güclü hazırlaşırıq. Təxminən 4000-ə yaxın idmançının gəlməsi gözlənilir. Yenə də atletlər kəndi, yenə stadionlar, yenə yarış, yenə əyləncə, yenə Bakı, yenə yay, yenə turistlər. Biz buna hazırlaşırıq. Əgər bugünə qədər hansısa bir könüllü, hansısa bir qeydiyyatdan keçməyibsə və yaxud gecikibsə, mən hazıram ki, onları da qəbul edeyim bir şərtlə. İntizamlı olacaqlar, qaydaları yerinə yetirəcəklər və məsuliyyəti qəbul edəcəklər. Mən hamısına qeydiyyatda olan, qeydiyyatda olmayan bütün Azərbaycan gəncliyinə uğurlar arzu edirəm. Təşəkkür edirik. Rəbiyə xanım. Könüllü olmaq üçün ən əsas onu mənəvi olaraq dərindən hiss etmək lazımdır. İlk öncə düşünün ki, təcrübədən daha öncə onu düşünmək lazımdır ki, bu sizə mənəvi olaraq nələr qazandıracaq. Ondan sonra isə artıq siz digər məqamları düşünə bilərsiniz, təcrübə və təlimlər və digər istiqamətlər. Qarşıdan da növbəti asan xidmət mərkəzlərinin açılacağı gözlənilir. Həm regionlarda, həm Bakı şəhərində hər kəsi dəvət edirəm ki, gəlsinlər, könüllümüz olsunlar və birlikdə inkişaf edək.
Teşekkür ederim. Can Oğlan müəllim. Mən ümumi könüllü olmayan şəxslərə buradan ünvanlamaq istəyirəm ki, əgər istəmirsinizsə iştirak etməyin. Amma istəyirsinizsə həqiqətən könüllü kimi fəaliyyət göstərin və əminliklə deyirəm ki, uğur qazanacaqsınız. Azərbaycanda fərq etmir. Bu Formula 1-dir, Avropa Gənclərinin Olimpiya Festivalıdır ya digər qurumlarda könüllülükdür. Könüllülük Azərbaycanda gənclərin inkişaf platformasıdır və hər bir gəncə mən məsləhət verərdim ki, məsləhət görərdim ki, bundan nə qədər ki imkanları var istifadə etsinlər. Mən istəyərdim ki, hər kəs vaxtını səmərəli keçirsin, inkişaf etsinlər. Çünki bugün inkişaf etsələr, sabah həm ölkəmiz adına, həm onların öz adına çox böyük uğurlar qazanmış olacaq. Təşəkkür edirəm, çox sağ olun. Könüllülük könüldən, qəlbdən gələn bir çağrıdır. Bu çağrıya qoşulanların sayı nə qədər çox olarsa, onun yaratdığı hərəkat bir o qədər də genişlənər. Gəlin bundan kənarda qalmayaq. Bugünlük bu qədər. Gələn talk show-larda görüşmək üzrə.